Güzelim. Güzelim, gözlerinin söhbəti her yanda olur. Bu məlahətli baxışlar quzu ceyranda olur. Bir əlac et mənə istekli təbibim sənsən. Aşığın çaresi öz sevdiği cananda olur. Bülbül istər gülü tuti şəkəri, mən də səni. Eşki sevdası bu üç aşiqin alanda olur. Nə təbiyyət görüb ömründə, nə dünya yetirib, o gözəllər ki bizim Azərbaycanda olur. Güləyər bülbülü incitsə vəfasız deməyin, qızların taqsiri olmaz, günah oğlanda olur. Bu gözəllik ki sənin var, gözəlim, insafən, nə mələkdə, nə pəridə, nə də insanda olur. Vahidin bəlli deyil məskəni pərvanə kimi, gahi şəmə dolanır, gah da gülüstanda olur.